Bir məmnuniyyətlə bugünkü günü 26 noyabrı qeyd eləmək istəyirəm. Çünki bugün bildiyiniz kimi qlobal şəkildə qeyd olunan 16 günlük kampaniyanın başlanğıcı hesab olunan bir gündür. Və 10 dekabra qədər davam edən bu kampaniya adətən çox böyük, çox saylı, maraqlı, eyni zamanda olduqca cəmiyyət üçün faydalı təşəbbüsləri əhatə edir. Və mən çox fəxrlə deyə bilərəm ki, bizim təşkilatda artıq neçənci ildir bu ildə içində olmaqla həmin kampaniyanın qeyd olunmasına öz töhfəsini verir. Və bizim artıq 8 aydır həyata keçirdiyimiz SIDO əməldə adlı layihəsi orta bir mərhələdədir. Amma o orta mərhələnin ən mühüm mərhələlərindən, etaplarından biri məhz bu kampaniyada olan xüsusi bir töhfədir. Mən təbii ki, həm layihə haqqında, həm onun proqram haqqında ətraflı danışacağım, amma mən böyük məmnuniyyətlə ilk öncə Sibel xanım Berzeki salamlamaq istəyirəm. Sibel xanım Counterpart International təşkilatının baş ofisindən gəlibdir. Bu tədbirdə içində olmaqla bir neçə tədbir üçün məxsusi Vaşinqtondan təşrif buyurub. Mən təşəkkür edirəm, fürsətdən istifadə edib sözü ona vermək istəyirəm. Buyurun Sibel xanım. I want to say thank you first for the very kind welcome and invitation to join you today. As you mentioned, my name is Sibel Berzeg. I work for Counterpart International from their Washington office, which means that I get the pleasure of working with projects all around the world. And one of the issues that is always central to the work that we do is women's rights and gender equity, and in particular, working against gender-based violence in every place that we work. So it was a great honor for me to be here today. Çox sağ olun. İlk öncə çox təşəkkür edirəm mənə dəvət etdiyinizə görə bu tədbirə. Artıq edildiyi kimi mən Counterpart International təşkilatını təmsil edirəm. Vice Prezident xanım təşkilatı və baş ofisdən Vaşinqtondan gəlir, təşkil gətirmişdir. Counterpartın baş ofisindən gəlir və o deməkdir ki, həm də bütün dünyada Counterpartın bir çox layihələrinlə tanışdır. Eyni zamanda bu layihələrin içində həm də qadınlarla bağlı, qadın məsələləri, gender və qadın məsələləri bağlı layihələrə tanışdır. I am before working with Counterpart, I worked for a number of years working to promote freedom of speech and free journalism throughout the former Soviet Union. Counterpart işləməkdən öncə ifadə azadlığı və jurnalistika sahəsində bir sıra başqa layihələrdə çalışmışdır. So the work that you do is very close to my heart. I've seen it impact lives all across the world. Və beləliklə sizin gördüyünüz işin çox mühüm olduğunu başa düşürəm. Mənə çox yaxındır. So Counterpart is very supportive of this activity and this competition, and we know that you will come up with some very excellent work to work against gender-based violence in this country and elsewhere. Və Counterpart sizin bu önəmli işinizi çox dəstəkləyir və ümid edirəm ki, əminəm ki, çox maraqlı işlər, məqalələr ortaya çıxacaqdır bu gündəlik əsaslı olaraq. We appreciate the initiative that you've shown in coming up with this competition, and we wish you all the very best of luck. And on behalf of Counterpart, we're very honored to be associated with the work that you're doing. Thank you very much, and best of luck. Çox sağ olun, Sibel xanım. Mən İlqar bəy Ağasiyevi də eyni zamanda təqdim eləmək istəyirəm. İlqar bəy Ağasiyev Counterpart International Təşkilatının Qadın İştirakçılığı Proqramının, Azərbaycanın Qadın İştirakçılığı Proqramının layihə rəhbəridir. Eyni zamanda ümumiyyətlə bu tipli tədbirlərə olduqca böyük dəstək verən bir fərddir, fəal bir vətəndaşdır. Buyurun, İlqar bəy. Əslində, Azərbaycan hökumətinə qadınlara qarşı bütün növ ayrı seçkilinin ləğv edilməsi konvensiyasının qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməkdə kömək etməkdir. Və biz bu layihəni keçən il sentyabr ayının 2011-ci ilin sentyabr ayının axırından başlamışıq və bizim əsas məqsədimiz ondan ibarətdir ki, qadınların liderlik potensialını inkişaf etdirmək, onların qərar qəbul etmədə iştirakını daha da təşviq etmək və eyni zamanda qadınların hüquqlarının pozulması, xüsusən də gender əsaslı məişət zorakılığı, erkən nigahlar və
deməli, iş yerlərinə kişilərlə bərabər qadınlara da əl çatan olması, bu sahələrdə qadınların hüquq pozuntularına, qadın hüquqlarının pozuntularına qarşı mübarizədə bizim layihədə nəzərdə tutulub. Şəhla xanım dediyi kimi 25 noyabrda beynəlxalq gender əsaslı zorakılığa qarşı mübarizə günü elan edilir. Və Azərbaycanda bir çox təşkilatlar bizim təşkilatda daxil olmaqla bu kampaniyaya qoşulmuşdur. Bu kampaniya 16 gün davam etməlidir və bu kampaniya çərçivəsində əlbəttə ki, silsilə tədbirlər nəzərdə tutulubdur. Əgər statistikaya baxsaq, biz həqiqətən də görərik ki, gender əsaslı zorakılıq Azərbaycan cəmiyyətində müəyyən dərəcədə sosial bəlaya çevrilməkdədir. Biz görürük ki, keçən il 4280, əgər rəsmi rəqəmlərə əsasən, 4280 gender əsaslı cinayət baş vermişdir, gender əsaslı zorakılıq cinayəti baş vermişdirsə, biz eyni zamanda yadda saxlamalıyıq ki, heç də hər zaman qadın məişət zorakılığına məruz qaldıqda, gender əsaslı zorakılığa məruz qaldıqda, heç də hər vaxt o polis orqanlarına müraciət etmir. Və yalnız qeyd olunmuşların sayı 4280 olmuşdu keçən il. Bu ilin birinci 6 ayında gender əsaslı zorakılıqla bağlı cinayətlərin sayı 820-yə çatmışdı. Yəni bu artıq həqiqətən də həyəcan təbilinin çalınmasına rəvac verməlidir. Bəli, biz etiraf edirik ki, və biz bunu qəbul edirik ki, və buna sevinirik ki, həm Azərbaycan qeydiyyatları, həm beynəlxalq təşkilatlar, həm Azərbaycan hökuməti kifayət qədər mübarizə aparırlar bu sahədə. Və 22 iyun 2010-cu ildə Azərbaycan hökuməti məişət zorakılığına qarşı bir qanun da qəbul etmişdir. Və bu qanunu qəbul etməklə Azərbaycan hökuməti qəbul etmişdir ki, məişət zorakılığı ilə bağlı cinayətlər sadəcə ailə daxili cinayətlər və zorakılıq deyil. Bu qanunu qəbul etməklə bir daha təsdiq olunur ki, gender əsaslı zorakılıq insan hüquqlarının pozuntusudur. Yəni, bunu biz hamımız belə qəbul edirik. Və güman edirəm ki, Şəhla xanımın bugünkü tədbirdə sizə bu həm müsabiqə barədə deyəcəyi sözlər, həm sizi genderin əsaslı zorakılıqla bağlı silsilə yazılara sövq etmək, dəvət etmək, güman edirəm ki, medianın da həm öz sözünü demək gücünü artıracaq, həm eyni zamanda həm beynəlxalq təşkilatlarının, həm Azərbaycan cəmiyyətinin mediada bu problemlərin işıqlandırılmasına böyük ehtiyacı var. Biz sizin dəstəyinizi hər zaman gözləyirik bu sahədə. Əgər yenə də statistikaya qayıtsaq, keçən il gender əsaslı zorakılıqla bağlı 118 məqalə çap olunmuşdur. Bu, əslində, əgər bütövlükdə götürsək, pis rəqəm deyil. Amma eyni zamanda da bu, yəqin ki, azlıq təşkil edir. Əgər biz görürük ki, bu halların sayı nəzərə çarpacaq dərəcədə azalmır, deməli, mediada bu cür məqalələrin, bu cür araşdırmaların sayı artmalıdır. Yəni, Azərbaycan cəmiyyəti mediadan bunu gözləyir. Belə, yəni ki, mən sizin vaxtınızı çox almaq istəməzdim. Yenə də təşəkkür etmək istəyərdim bugünkü tədbirin təşkilatçılarına. Mən də təşəkkür etmək istəyərdim buraya yığılan media mənsublarına və sizin işlərinizdə uğurlar arzulamaq istəyərdim. Çox sağ olun sizə. Sizə əməkdaşlığa, iştirakdan, yaxın iştirakdan söz verin.
eyni zamanda bu lanet müsbetlerde 15 harici işler var. Abbreviaturanı görürsünüz, Sudo abbreviaturanı. Bu xarici dildə, ingilis dilindən olan abbreviaturadır. Amma biz bunu bu şəkildə tərcümə eləməmişik ki, məhz bu adlıqla istəyirik ki, sizin xatirinizdə, hafizənizdə qalsın. Çünki internetdə də, çap materiallarında da olduqca çox buna istinad edir. Biz onu tərcümə edəsək, o mənasını itirə bilər. Amma mən açılışını sizə deyim. Bu abbreviatura BMT-nin qadınlara qarşı bütün diskriminasiyanın aradan qaldırılmasına dair olan konvensiyanın abbreviaturasıdır. Və biz əməldə qoymalını məhz onu göstərmək istəyirik ki, konvensiya olaraq, bir sənəd olaraq kifayət qədər mükəmməl bir sənəddir. Eyni zamanda ona əsaslanan çox sayılı beynəlxalq və qanunvericilik aqları mövcuddur. Lakin biz onu əməldə görmək istəyirik. Çünki həmin sənəd əməldə olarkən, yəni həyata keçərkən, ancaq o vaxtı qadınların həyatına müsbət dəyişiklik gətirə bilər. Və əslində bu bir çağırışdır ki, biz onu əməldə görməsinlə bağlı sizi əməkdaşlığa dəvət edirik. Deməli, layihənin təbii ki, bir tarixçəsi var. Yəni, ilk öncə bizim təşkilatımız illər boyu gender əsaslı zorakılıqla, ümumiyyətlə gender bərabərliyinə dair müəyyən işlərlə məşğul olubdur. Bunun içinə daxil və qanunvericiliyin tövbüsdə gender ekspertizası, vaxt var idi Avropa Feminist Forumunun güclü xanımlar adı həm fikir qrupunu eləmişdik və konvensiyanın müəyyən qədər təhlilini həyata keçirmişdik. Örnək xanımlar və media ilə bağlı iş görmüşdük. Azərbaycanda gender ənənələrə aid olan gender rolları ilə bağlı araşdırma keçirmişdik və ən sonuncu işlərimizdən biri, yəni bu layihələ aidiyyatlı olan bir iş, bu da qadın parlamentinin yaradılması və SUDO-ya hesabatın hazırlanması idi. Bilənlər bilir ki, qadın parlamenti 2010-cu ildə bizim təşkilatının nəzdində yaradılmışdır və bugünkü günə qədər də fəaliyyətini davam etdirir. Həmin layihənin çərçivəsində qadın və gender mövzusunda olduqca çox araşdırmalar həyata keçirilir. Mükəmməl bir məlumat bazası yaradıldı. Media ilə kifayət qədər yaxından iş görüldü. Amma ən əsas məhsullarından biri adını çəkdiyim SUDO konvensiyası üzrə BMT-nin SUDO komitəsinə, eyni adlı komitəsinə alternativ və ya kölgə hesabatının hazırlanmasıdır. Yəni bizim halda daha çox kölgə hesabatı gedir bu. Kölgə hesabatının hazırlanmasıdır. Çox qürurla deyə bilərəm ki, Azərbaycanda ilk təşəbbüsdür ki, SUDO konvensiyasının bütün maddələrini əhatə edir. Yəni Azərbaycandan bugünə qədər həmin komitəyə 6 alternativ hesabatı gedibdir. Amma hər biri tematik hesabat olub. Biz əvvəldən də elə iddialı idik ki, məhz bütöv bir hesabat təşkil edək, hazırlayaq və bunu da kifayət qədər normal həyata keçirdik. Həmin hesabatın təqdim etmə mərasimi günkü gündə elan edəcəyim müsabiqənin mükafatlandırması ilə bir yerdə təşkil olunacaq, yəni böyük bir tədbir olacaq. Təbii ki, hər biriniz ona dəvətli olacaqsınız. Amma yəni bu mərkəbə ardıcılığı göstərmək istəyirəm ki, niyə görə biz bu SUDO əməldəyə gəldiyi çaşdırıq? Çünki təhlillər aparıldı, araşdırmalar aparıldı, məlumat bazası toplandı, hesabat yazıldı, müəyyən rəylər verildi, çox iştirakçılar oldu. Amma bunun həyata keçməsi üçün istər qadın təşkilatların, istərsə də medianın və təkcə bu iki sektor istisna olmaq, ümumiyyətlə cəmiyyətin bütün təbəqələrinin, bütün sektorların iştirakı, yaxın iştirakı mütləqdir. Çünki əks halda sənəd olaraq yenə də bir qalacaq və alətə çevrilməyəcək. Biz isə bunun bəs alətə çevrilməsini istəyirik. Ona görə 16 günlük kampaniyanı nəzərə alaraq, eyni zamanda sizin də diqqətinizi gender əsaslı zorakılığa bir qədər də fokuslaşdıraraq, biz həmin müsabiqəni elan edirik və bu tədbiri məhz bu müddətə təsadüf edirik. Amma dediyim işlərin, yəni tarixçəsinə qayıdanda dediyim işlərin nəticəsində müəyyən problemlər aşkar olundu ki, biz bu işi görməyə
qərar verdi. Bu qanunvericilikdə olan çox sayılı boşluqlardır ki, yəni qanunvericilik nisbətən bizdə belə mükəmməl olmasına xeyli normal vəziyyətdədir. Amma hətta normal vəziyyətinə baxmayaraq qanunvericilikdə də belə boşluqlar olduqca çoxdur. Üstəl o mövcud olan qanunverici icra mexanizmlarında boşluqlar, yumşaq desək var, yəni mexanizmları yoxdur. Daha sonra əhalinin maarifləndirmə sahəsində olduqca böyük ehtiyac var. Qadın təşkilatların və media nümayəndələrinin, ümumiyyətlə vasitələrin, peşəkarlığının və əməkdaşlığının, bir-birinə əməkdaşlığının zəif olması problemlərdən biridir. Eyni zamanda SİDO həm konvensiya şəklində, həm alternativ hesabat təqdim etmə prizmasından baxanda, eyni zamanda bir alət olaraq, vəkilli alət olaraq cəmiyyətin bu barədə xəbəri yoxdur kifayət qədər və hesab edirik ki, bu məlumat qıtlığı da bugünkü acınacaqlı vəziyyətə gətirib çıxardan amillərdən biridir. Məhz bunları nəzərə alaraq SİDO əməldə layihəsi həyata keçirməyə qərar verildi, start verildi. Və ümumi bir məqsədimiz var, çox ümumidir. Bunu şüurlu şəkildə qoymuşuz ki, ümumilikdə layihə digər layihələrlə bərabər Azərbaycanda gender bərabərliyi və qadın hüquqlarının yaxşılaşdırılmasına xidmət edir. Amma təbii ki, xüsusi məqsədlərimiz də vardır ki, bu da Azərbaycanda gender jurnalistikasının inkişaf etdirilməsidir. Kütləvi informasiya vasitələrlə qadın təşkilatlarının aralarında olan əməkdaşlığının gücləndirilməsidir və eyni zamanda SİDO mövzusuna və gender məsələləri mövzusuna ümumiyyətlə həssaslığın artırılmasıdır, marağın, diqqətin artırılmasıdır. Layihənin konkret vəzifələri var idi ki, onun bir qismi artıq həyata keçirilir, bir qismi də keçirilməkdədir. Bunun biri və birincisi məlumat bazasının yaradılması idi. Həmin məlumat bazası kütləvi informasiya vasitələrində məhz gender mövzusunda yazan jurnalistləri məlumatlarını özünə daxil eləmişdi. Bir katalog şəklində hazırlanıb iki dildə ictimaiyyət üçün açıq olan bir sənəddir. Eyni zamanda gender və SİDO mövzusunda jurnalistlər qrupu üçün xüsusi təlimlərin keçirilməsi idi ki, məqsəd məhz gender mövzusunda yazan jurnalistlərin tutələşməsi, onların bilik və bacarıqlarının artırılması, gender mövzusuna aid olan həssasiyyətin və müəyyən terminologiyanın istifadə olunması və s. Və növbəti işdə sırf SİDO barədə ictimai maarifləndirmə kampaniyasının start verilməsidir ki, bu günkü tədbirdə həmin kampaniyanın tərkib hissəsidir. Bu fəaliyyətlər arasında dediyim kimi deməli məlumat bazası yaradıldı, orientasiya konfransı keçirildi. Yəni mən bir növ sizə hesabat xarakterli verirəm ki, siz ümumi miqyasda günkü tədbirin harda olmasını və eyni zamanda sizi dəvət eləyəcəyim müsabidənin ümumiyyətlə layihədə hansı rol oynadığını göstərmək istəyirəm. Gender və SİDO mövzusunda jurnalistlər qrupunun yetişdirilməsi də demək olar yekunlaşma üzərindədir. O mənada ki, jurnalistlər üçün təlimlər keçirildi. Yəni, iştirakçılar xatırlayırlar ki, bir hissəsi İsmayla da çox mütəşəkkil bir şəkildə gözəl bir tədbir formasında keçirilmişdi. Bir qismi də keçən ay Bakıda keçirilmişdi. Həmin mövzular jurnalistika, gender və SİDO və onun alətləri barədə təlimlər təşkil olundu dediyim kimi. Eyni zamanda da jurnalistlər üçün işin digər qismi sizin kampaniyaya cəlb olunması və bu müddət ərzində həm qaliblərin, həm ümumilikdə iştirakçıların, əsasən də fərqlərdən iştirakçıların bizim fevralda ərsəyə gələcəyimiz website, xüsusi SİDO haqqında website vasitəsilə böyük dəstəyin verilməsi nəzərdə tutulur. Eyni tipli işdə Dilarə Əliyeva adına Qadın Hüquqlar Müdafiə Cəmiyyəti tərəfindən sırf qadın təşkilatları üçün keçirildi. Yəni eyni üslubda, eyni şablonda gender jurnalistika və qadın və SİDO mövzusunda qadın təşkilatları üçün təlimlər keçirildi. Rayonlarda əsasən oldu ki, rayon təşəbbüs qruplarını və qadın təşkilatları bir qədər fəallaşsın. Eyni üslubda da onları da kampaniyaya dəvət edirik. Yəni kampaniyanın
xüsusi elementleri var ki, məhz qadın təşkilatları üçün nəzərdə tutulub, onları dəvət edir, həmin kampaniyada iştirak edin və eyni şəkildə website-da onlara da dəstək veriləcək. Və dördüncü hissə, nəhayət, bugünkü tədbirin deməli, tərkib hissəsi olduğu marifləndirmə kampaniyanın startıdır. Bu marifləndirmə kampaniya SIDO haqqında, həmin dediyim sənəd haqqında, eyni zamanda SIDO'nun ölkəyə təsiri, SIDO'ya verilən dövlət hesabatı, SIDO'ya verilən SIDO komitəsinə verilən Azərbaycandan gedən alternativ və ya kölgə hesabatları, eyni zamanda çıxır bitəndən sonra SIDO'nun müzakirəsini qoyan New York'da olan sessiyalar və eyni və SIDO komitəsinin Azərbaycana yetim tövsiyələri və onların icrası bu çıxıl 4 ilə yaxın aparır və o 4 il ərzində mükəmməl bir alət olaraq istifadə oluna bilər. Yəni təlimi keçmiş jurnalistlər bunun haqqında çox ətraflı məlumat əldə ediblər ki, o 4 illik çıxılda hansı iştirak şəraitləri var, imkanları var. Amma yenə də xatırlatmaq üçün deyirəm ki, mükəmməl bir sənədin ortaya gəlməsi üçün, onun işlək mexanizmə keçirməsi üçün sizlərin və bizlərin mütləq iştirakı və tövbəsi lazımdır. Bax, bugünkü mətbuat konferansıda o iştirakı təmin eləyəcək vasitələrdən biri olacaq ki, mən sizə müsabiqəni elan eləyəndən sonra daha aydın olacaq. Deməli, qarşınızda gördüyünüz bu sənəd, Prisliz adında sənədin ikinci və üçüncü səhifəsində müsabiqənin müsabiqə altında daha ətraflı məlumat əks olunubdur. Müsabiqənin başlanğıc tarixi bugünkü tarixdir 26 noyabr və son tarixi 26 dekabrdır. Yəni bir ay ərzində müddət verilir ki, siz öz sənədlərinizi təqdim edəsiniz. Əslində iki müsabiqədir burada. Birinci müsabiqə sırf jurnalist yazılarıdır, yəni məqalələrdir ki, bu mütləq deyil ki, ancaq jurnalistlər tərəfindən olsun, eyni zamanda cəmiyyətin digər üzvləri də burada iştirak edə bilər, lakin mühüm olan şərt odur ki, mediyaya çıxışları olan insanlar olsun, yəni kütləvi informasiya vasitələrində həmin yazılarının, təhlillərinin çap olunmasını təmin edə bilən insanlar olsun. Burada deməli, eyni bu müsabiqənin çərçivəsində iki mövzu məqaləsi elan edilir. Bunun biri Azərbaycanda gender bərabərliyinə dair vəziyyət haqqında ən yaxşı jurnalist təhlili. Sırf bugünkü gündə vəziyyət nəcirdir və onu mümkün qədər artıq əsaslandırmaq. Yəni, sizdən mükəmməl bir təhlil gözləyirik və əslində o təhlili qadın cəmiyyəti olaraq biz müxtəlif prizmalardan eləmişik və müəyyən sənədləşmələrimiz də var. Eyni zamanda dediyim SIDO hesabatı da onun üzərində çox qurulub. Amma biz sizi fəallaşdırmaq istəyirik və sizin araşdırmanızı istəyirik, sizin oxumanızı istəyirik ki, siz bizə yaxınlaşarkən biz sizinlə eyni dildə danışa bilək, yəni başa sala bilək ki, hansı vəziyyətdəyik biz və niyə görə sizin köməyinizə ehtiyacımız var. Ona görə sizi məhz bu təhlili özünüzün etmənizi xahiş edirik və sizə bu işdə yardımcı olmağa təbii ki, hazırıq, amma çox istəyərdik ki, indiyənə qədər ənənəvi yanaşmalardan çox istifadə eləməyəsiniz. Yəni, daha çox indiyənə qədər səslənməyən, bir o qədər belə deyək, işıq üzü görməyən problemləri üzə çıxarasınız, diqqət yetirəsiniz bunlara. Daha sonra ikinci məqalə mövzusu isə Azərbaycanda qadınlara qarşı ayrı seçkiliyin aradan qaldırılmasının yolları haqqında ən yaxşı jurnalist araşdırmasını istəyirik. Yəni, diqqət yetirin. Birincisi, sırf mövcud olan vəziyyətlə olan təhlildir. İkincisi isə bu problemlərdən çıxış yollarının təhlilidir, araşdırılmasıdır ki, bunun müəyyən qanunvericilik sənədlərinə müxtəlif mexanizmlar var ki, bunun barədə ictimaiyyətin o qədər də xəbəri yoxdur. Amma siz jurnalist olaraq bunlara çıxış tapa bilərsiniz və ictimaiyyəti marifləndirə bilərsiniz ki, çıxış yolları nə ola bilər, hansı mexanizmlardan istifadə eləmək olar. Yəni, belə bir araşdırmalar sizdən gözləyirik və ən yaxşı jurnalist araşdırması da təbii ki, mükafata layiq görüləcək. Hər mövzu üzrə iki qalib müəyyənləşəcək. Bir jurnalist hər iki mövzuya müraciət edə bilər və qalib elan edilə bilər, yəni birində iştirak ölçüsündə istisna eləmir qətiyyən.
qiymətləndirmə təbii ki, bərabər və qərəzsiz olacaq. Məsələn, sizin bizim təşkilata təqdim edəcəyiniz yazılar müəllifsiz olaraq müsiflər heyətinə veriləcək. Yəni sizin adınızın iştirak elədiyiniz kütləvi informasiya vasitəsinin adı yekun qərara qətiyyən təsir eləməyəcək, çünki anonim olaraq qalacaq həmin mərhələdə. Eyni zamanda müsiflər heyətinin tərkibi sizlər üçün hələlik olaraq örtülü olacaq ki, bu da hər biri işıqlanacaq, amma məhz bu mərasimdə artıq. Məqalələr əsasən üç prizmadan dəyərləndiriləcək. Jurnalistikanın jurnalistika nümunəsi, yəni jurnalistika baxımından gözəl nümunə hissəsi olaraq, eyni zamanda gender və hüquq prizmasından dəyərlənəcək. Və 26 dekabrda çap olunmaq üçün həmin məqalənin çap olunmaq üçün sonuncu bir tarixdir. Lakin bizim texniki şərtimiz ondan ibarətdir ki, 26 noyabr, 26 dekabr tarixində çap olunacaq materiallar 28 dekabr tarixinə qədər ya elektron, ya da çap vasitəsilə, poçt vasitəsilə bizim ofisə çatdırılmalıdır. 28 dekabr saat 6 axşam son təqdim etmə tarixidir. Yəni o vaxta qədər təqdim olunan məqalələrə baxılacaq, ondan sonrakılar artıq gecikmiş hesab olunacaq. Və mütləq dərc olunan məqalələrdə ikinci bəddə qeyd olunduğu kimi SIDU əməldə adlı layihənin müsabiqəsi üçün hazırlanmışdır olan yazısı olmalıdır. Bu da yəni sizin üçün yeni şərtlər deyil, bir çox bunun kimi müsabiqələr məhz buna bənzər texniki şərtləri özündə əks etdirir. Mükafat iki yer üçün nəzərdə tutulub, hər bir məqalə üçün, hər bir müsabiqə üçün. Birinci yer 300 manat, ikinci yer 150 manat və bu sizin ələ alacağınız məbləğ olacaq. Çünki bunun vergiləri əlavə olaraq hesablanıb, yəni bu məbləğə daxil deyil. Ona görə əvvəlcədən qarşısına alıram sualın, adətən belə sual verilir. Belə, qaliblərin adları yanvar ayının axırına qədər deməli, müəyyənləşəcək və bayaq dediyim iki layihənin sırf bu nəzdində təşkil olunan kampaniyanın məntiqi yekunu kimi təşkil olunan bir mərasimdə açıqlanacaq və rəsmi mükafatlandırılma keçirəcək. Mən ikinci müsabiqəni elan eləmək istəyirəm. Bu da eyni layihənin tərkib bir kampaniyanın tədiyi, amma yeni, ümid edirəm ki, sizin üçün də çox maraqlı və cəlbici bir müsabiqədir. Bu jurnalistin fəaliyyət planıdır ki, biz məhz bu tipli bir sənəd sizdən istəyirik. Sənəd mürəkkəb olmalı deyil, xüsusi bir formatı yoxdur. Mən onun məzmununu bir qədər açıqlamağa çalışacağım indi. Bir fərd olaraq, bir jurnalist olaraq, hər hansı bir mediaya çıxışı olan insan kimi siz bir fəaliyyət planı hazırlayırsınız və deyirsiniz ki, biz bir il müddətində SIDO ilə bağlı və yaxud SIDO-nun əks etdirdiyi əlaqəli mövzularla bağlı mövzuları aça da bilərsiniz. Açmağınız da tövsiyə olunur. Buyurun. Bu müsabiqədə iştirak eləmək üçün şərtdir, yoxsa? Yox, bu ikinci müsabiqədir. Tamam bir-biri ilə bağlılığı yoxdur. Qətiyyən də şərt deyil. Yəni, məqalə yazısını verən insan buna da müraciət eləməyə bilər. Yəni, bunlar bir-birindən tamamən müstəqil. Sadəcə bu əlavə bir fürsətdir. Yalnız məqalə səviyyəsində yox. Sanki siz jurnalistlər, əgər bu mövzu ilə maraqlısınızsa, o jurnalist bir mükəmməl fəaliyyət planı öz hesabında düşünür, hazırlayır və o fəaliyyət planı qalib elan olursa, biz həmin jurnalistlə bir illik müqavilə bağlayırıq. O fəaliyyət planına nə daxil ola bilər? Yenə, bayaq dediyim kimi, həmin mövzulara aid sizin bir iştirakınız. Məsələn, tutalım, hər hansı bir media nümayəndəsi olaraq siz deyə bilərsiniz ki, bu müddət ərzində ayda minimum 2 məqalə olmaqla mən öhdəlik götürürəm ki, bu SIDO sənədini bu mövzular üzrə açım və onu konkret olaraq mənbəyini göstərirsiniz ki, hansı kütləvi informasiya vasitəsində bunları əks etdirə bilərsiniz,
təqribi bir il ərzində neçə məqalənin çıxmasına öhdəlik götürürsünüz? Hansı səbqidə olacaq, araşdırma səbqidə? Yəni, nə qədər çox detallı versəz, bir o qədər həmin fəaliyyət planının keçməsi, bizdə qalib olması üstünlük hesab oluna bilər. Deyə bilərsiniz ki, sizə nə üçün bu lazım olar? Əvvəla, bu növcud sizi maraqlandırırsa, mən də hesab edirəm ki, əgər siz dünkü tədbirə gəlmişsinizsə, deməli, qisməndə olsa sizi bu növcud maraqlandırır. Bu növcud sizi maraqlandırırsa, həmin növcuda regular, sistematik işi təmin edəcək. Çünki öhdəlik istər-istəməz müəyyən qədər sizi müəyyən araşdırmalara sövk edəcək. Siz həmin mövzuda püxtələşəcəksiniz, biz də onu çox arzu edirik, çünki qadınlar cəmiyyəti olaraq cəmiyyətdə bugünkü gündə media ilə məhz püxtələşməmiş, yəni gender mövzusunda püxtələşməmiş media nümayəndələrini çox görürük. Biz də maksimum sizləri yetişdirmək istəyirik bu mövzuda yekə çıxmasın, bu mövzuda yetişdirmək istəyirik ki, sizinlə soran davamlı iş görə bilək. Bu, sizə bir stimul ola bilər ki, bizdə qalib elan olmaqla bərabər bir illik öhdəliklə həmin mövzunu peşəkar şəkildə əhatə eləyəsiniz. Bizdən rəmzi bir mükafatlandırma olacaq maddi cəhətdən ki, sizin nəqliyyat və rabitə xərcləriniz qismən ödəniləcək, yəni təqribi ay ərzində 60 manata yaxın siz məvacib alacaqsınız sırf bu tədbirləri. Amma əsas mükafat təbii ki, bu deyil. Əsas mükafat New York'da 2014-cü ildə SIDO komitəsinin sessiyası olasıdır ki, adı çəkdiyim bəyən konvensiyaya dair dövlət də hesabat verir və qeyri-hükumət təşkilatlarda hesabat verəcək və bizim təşkilatda qadın parlamenti vasitəsilə həmin hesabatı dediyim kimi hazırlayıb. Biz də New York'a bir delegasiya şəkilində səfər təşkil edəcəyik və həmin delegasiyaya sizin daxil olması, yəni qalib fəaliyyət planının müəllifinin və icraçısının həmin delegasiyaya daxil olunması və bütün səfər ərzində bütün xərclərinin ödənilməsi bu müsabiqənin, ikinci müsabiqənin əsas mükafatı hesab olunur. Bu da sizə imkan verəcək ki, birbaşa olaraq o sessiyanın abu havasını duyarsınız, oradan canlı reportaj apararsınız və mən hesab edirəm, mən yəqin ki, yanılmaram desəm ki, Azərbaycanda ilk dəfədir ki, jurnalist SIDO-dan birbaşa olaraq sessiyada reportaj hazırlayacaq və birbaşa olaraq o sessiyada iştirak edə biləcək. Sözün doğrusu bu mənim də ilk təcrübəm olacaq, amma ora gedən insanlardan bilirəm ki, olduqca mühüm, olduqca əhəmiyyətli, həm əməkdaşlıq, həm şəbəkəli mənasında olduqca mühüm bir məsələdir, səfərdir və çox ümid edirəm ki, bu da sizin üçün maraqlı motivasiyalardan biri olacaq ki, fəal iştirak edəsiniz. Bununla bağlı sualınız varsa, buyurun, verə bilərsiniz. Suallarınızı qabaqlamaq üçün bir neçə dinə məsələyə yenə də aydınlıq gətirin. Hər iki müsabiqə, həm məqalə müsabiqəsi, həm ikinci müsabiqəyə eyni jurnalist müraciət edə bilər. Hər iki məsələdə qalib ola bilər. Yəni, birində iştirak olursunu istisna eləmir. Və bir mühüm məsələni də deyim ki, təəssüf ki, bunda belə acınacaqlı hallar olur. Belə deyək, keyfiyyətsiz yazılar olsa və yaxud uyğun yazılar olmasa, hər hansı bir meyyardan uyğun gəlməsə və yaxud seçim olduqca kiçik olsa, yəni biz məcbur deyilik ki, bu mükafatları mütləq verək. Ona görə biz o hüququ özümüzdə saxlayırıq ki, müsabiqənin nəticələrini ləğv eləyək və vəziyyətdən asılı olaraq bizim tərəfdaşlarla müzakirədən sonra ya həmin müsabiqəni təkrar elan eləyə bilərik, ya da ümumiyyətlə ləğv eləyə bilərik. Ona görə seçimimiz olmasa mütləq kimisə seçməliyik bu meyyarla, çünki olduqca böyük bir işdən söhbət gedir və kifayət qədər böyük məbləğdən söhbət gedir. Ona görə biz onu olmadığımız təqdirdə kiməsə vermək iqtidarında olmaq istəmirik. Ona görə o hüququ özümüzdə saxlayırıq. Çox ümid edirik ki, bizim işimizi çox çətinləşdirməyəcəksiniz və elə bu bir ay ərzində keyfiyyətli, maraqlı, olduqca dərin müsabiqə məqalələr təqdim edəcəksiniz. Mən diqqətinizə həmin presilinin sonunda olan məlumatları, yəni kontakt əlaqə məlumatını diqqətinizə çatdırmaq istəyirəm. Əgər daha sonra hər hansı bir səbəbdən sizə indi aydın olmayan məsələ
diqqətinizi cəlb eləsə və təkrar sual vermək istəsə, istənilən vaxt bizə müraciət edə bilərsiniz. Ən əsas çox xahiş edirəm ki, bu bir ay müddətini nəzərə alasınız və həmin o müddətə hörmət eləyəsiniz. Çünki gec verilən məqalələr keyfiyyətindən asılı olmayaraq nəzərə alınmayacaq müsabiqə üçün. Biz də yaradıcı olmağımızı xahiş edərdim, çünki ənənəvi yazılar olduqca çoxdur, amma mən demirəm ki, biz qeyri-ənənəvi bir şey axtarırıq, amma eyni zamanda yaradıcı olmağımız üstünlük təşkil edəcək. Bugünkü günlə 16 günlük kampaniyanı təşkilatımız adından açıq elan edirəm və sizin müsabiqə iştirakçıları və qalibləri sırasında görmək arzusu ilə ayrılıram. Çox sağ olun.